Ötən gecə Bərdədə bıçaqlanma hadisəsi baş verib. Hadisə rayonun Lənbəran kəndində qeydə alınıb. Kənd sakini Elman Cəlaloğlu Qasımov həm yerlisi ilə aralarında düşən münaqişə zəminində bıçaqlanıb. Yaralı Elman Qasımov Bərdə Mərkəzi rayon xəstəxanasına öz avtomobili ilə gəlib. Əliyev Hafiz Əhmədoğlu. Bugün saat 12:30 radələrində Lənbəran kənd sakini Səlimov Şəmsəddin Seyfəddin oğlu 1950-ci il təvəllüd Bərdə Mərkəz Rayon Xəstəxanasının travmatologiya şöbəsinə təcili tibbi yardım əməkdaşları tərəfindən gətirilmişdir. Daxil olarkən sağ budun arxa səhətinin kəsilmiş, deşilmiş yarası, alın nahiyəsinin və sağ qaşın əzilmiş, cırılmış, didilmiş yarası diaqnozu ilə xəstəxanaya daxil olmuşdur. Hər iki yaralar birincili işləndi. Sağ budun arxa səhətində olan kəsilmiş, deşilmiş yara tampona da olundu, aseptik sarğı edildi. Alın nahiyəsində olan yaralar işlənərək tikişlər qoyuldu və stasionarda nəzarətə alındı. Hal-hazırda vəziyyəti nisbətən kafi kimi qiymətləndirilir. Yaralı xəstəxanaya gələnə kimi yolda xeyli qan itirib, yaralıya ilkin tibbi yardım göstərilib, vəziyyəti orta ağırdır. Faktla bağlı araşdırma aparılır. Şamxal Adıgözəlov, Hidayət Əhmədov, Ümid TV, Bərdə.